Agentliyin əməkdaşları Ağstafa rayonunda xüsusi karantin rejimindən sonra ilk iş həftəsinə toplanan partlamamış hərbi sursatları zərərsizləşdiriblər. Toplanan hərbi sursatlar təhlükəsizlik tədbirlərinə əməl olunmaqla yaşayış yerindən 4 kilometr uzaq məsafədə zərərsizləşdirilib. 700-dən çox partlamamış hərbi sursat zərərsizləşdirilib. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Ağstafa rayonunun Saluqlu kənd ərazisində xüsusi karantin rejimindən sonra ilk iş həftəsinə toplanan partlamamış hərbi sursatları mərkəzi məhvetmə ərazisinə toplayıblar. Zərərsizləşdirilən partlamamış hərbi sursatlar daha çox Ağstafa ərazisindən tapılır. Çünki 1991-ci ildə keçmiş SSR Silahlı Qüvvələrinin Ağstafa rayonunun Saloğlu qəsəbəsi yaxınlığındakı sursat anbarı partlayıb. Nəticədə 40 milyon kvadrat metr əraziyə partlayıcı maddə və digər hərbi sursat yayılıb. Gəncə, Şəmkir, Tovuz, Qazaxdan da müraciətlər az olmur. Agentliyə tapılan sursatlar barədə daha çox 102 və 112 zəng mərkəzləri tərəfindən müraciətlər daxil olunur. Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin xüsusi mobil çevik əməliyyat qrupu çağırış və müraciət əsasında axtarışlarını davam etdirirlər. Mən Mədət Məmmədov, Anamanın EOD əməliyyatları üzrə əməliyyat meneceriyim. Bildiyiniz kimi bugünkü partlayışlarımız həyata keçirdik və bu partlayışda bizə əsasən Anamanın Saloğlu ərazisində, Ağstafanın Saloğlu ərazisində apardığı yeraltı təmizləmə əməliyyatları zamanı təxminən 3 ay müddətində aşkarlanmış, partlamamış hərbi sursatlardır və eyni zamanda 102 və 112 xidmətlərinin, eyni zamanda sərhəd qoşunların Qazaq döyüş bölgəsi ərazisindən verdiyi o sərhəd yanı bölgələrdən aldığımız məlumatlar əsasında ərazidə aparılan tək sursat əməliyyatları zamanı aşkar olunmuş sursatların zərərsizləşdirilməsi həyata keçirildi. Bu ərazilər əsasən tək sursat əməliyyatları bizdə Gəncə şəhərindən başlayaraq eyni zamanda Şəmkir, Tovuz, Qazax və Ağstafa bölgələrini, ərazilərini əhatə edir. Hazırda bu günlərsi bu ərazilərdən 162 ədəd tək sursat əməliyyatı zamanı sursatlar aşkarlanmışdı və o sursatlar zərərsizləşdirildi. Ümumi yeraltı təmizləmə əməliyyatları zamanında birlikdə isə cəmi 747 ədəd partlamamış hərbi sursat aşkarlandı və bu sursatlardan eyni zamanda 1307 ədəd kiçik çaplı partlamamış hərbi sursatlar idi ki, bunlar da zərərsizləşmə aparıldı. Eyni zamanda 1 ədəd piyada əleyhinə mina, 2 ədəd tank əleyhinə mina zərərsizləşdirildi. Ümumi partlayışın gücü təxminən 460 kiloqram tratil ekvivalenti gücündə olan bir partlayış idi ki, həyata keçirildi. Və hal-hazırda da Ağstafanın Saloğlu bölgəsində anama yeraltı təmizləmə əməliyyatlarını davam elətdirir. Bu silah sursat haralardan yığılıb dəlindir torpaq ərazilərə? Bildiyiniz kimi Saloğlu bölgəsində, kəndi ərazisində keçmiş SSR-yə məxsus böyük bir, Zaqafqaziyada ən böyük silah sursat anbarı olan bir silah sursat anbarı SSR-nin ləğv olunması, Rus qoşunlarının Azərbaycandan çıxarıldığı bir dönəmdə partlayış oldu, qəfil partlayış, gözlənilməz partlayış və xeyli miqdarda partlamamış hərbi sursat bu ərazidə ərazini çirkləndirdi. Və 2003-cü ildən də bəri anama bu ərazilərdə təmizləmə əməliyyatları aparır və həmin o Saloğlu anbarları ərazisindən də 700 minə yaxın partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirildi. Həmin bu sursatların zamanında nəzarətsiz qalmış ərazilər, sursat anbarları yerli əhali tərəfindən, mülki əhali tərəfindən müxtəlif bölgələrə daşındı. Metal kimi satılma adından və müxtəlif bölgələrə daşınmışdı və bu artıq Gəncə şəhərindən Şəmkir ərazisini, Tovuz ərazisini, Qazaq ərazisini və Ağstafanın da ən çox böyük hissəsini əhatə edir. Ən çox bu günlərsində 102 və 112 xidmətlərlə çağırışlarından baş verən aşkarlanan sursatlar bu ərazilərdən vaxtında yerli əhali tərəfindən sursat olduğu bilməyərəkdən daşınmış sursatlardır. Mədət müəllim, bilmək istəyirik, son vaxtlar çağırışlar əsasən hansı bölgələrdən olur və əsas, yəni ki, təhlükəli zona sizin yəni sahənizdə hara aşkarlanır ki, yəni o ərazidən daha çox çağırışlar müraciət olunur. Bildiyiniz kimi bu baza bu ərazidə yerləşdiyinə görə son zaman bizdə ən çox çağırışlar Ağstafa bölgəsindən olur. Və ikinci çağırışlar isə ən çox son zamanlarda olan çağırışlarımız Dövlət Sərhəd Xidmətinin Qazax bölgəsində ərazini düşmənlə sərhəd olan hissələrdə, sərhəd olan kəndlərdən ən çox müraciətlər oradan daxil olur bizə. Çox sağ olun.